Selamünaleyküm. Hoş geldiniz bizim Sarıbaş kendine. Adım Allah Yar, soyadım Zehirov'tur. Hoş geldiniz kendinize. Ben bu kendin aksakallarından biriyim. Ben 72 yıldan bu yana can 16. yıla kadar Sarıbaş kendinin malgarasına baytarlık hizmeti göstermişim. Kendimiz kadın kendi. Kadın tarihe maliktir. Hadesine gelip 13-14. Asırlara gelir. Bu kentte kadın abideler, binalar vardır. Hele birisi bizim bu mescidimiz. Bu mescitte geçmişte aksakallarımız danışardı ki burada iki mertebeli alt gözünde böyle kadınlar, üst gözünde kişiler. İçeride çarhovuzu olup dəstəməz almağa hovuz olub, suyu olub, bütün şərait olub. Bu isə bu minarə deyilənə görə 1885-ci ildə təmir olubdur. Bunun nə vaxt tikildiyini biz bilmirik, yəni ki, eşitdiyimizə görə 1885-ci ildə təmir olubdur. Kendimiz deniz seviyesinden 1800 metr yükseklikte yerleşir. Hele buna göre de devletimiz bize 20% kompensasyon verir. Sarıbaşın çok güzel adet enenleri var, toy adet enenleri. Lakin son vaxtlar bu adet enenleri hamısı itmek üzeredir. Kendimizde adam azaldıkça hamı gidiyor şehre. Evveler toyumuz bir hafta devam ederdi. Kız toyu, oğlan toyu, parça kesti, xına geceleri, her şeyi çok güzel idi bu kendi. Ve yazık ki kendimizde insanlar azaldıkça bu adet enenleri de itmek üzeredir. En akhirinci toyumuz 2014 yılında olup kentde, ondan sonra toy yoktu. Ne kadar var biz yaşayacağız kentde, yaşatacağız. Kısmet olsa evlat daimi toyunu Sarıbaşda eləmək istəyirəm. Salam benim Sarıbaşım. Sensen benim tevellüdüm, günüm, yaşım. Sağım salam, solum salam, kol kos basmış yolum salam. Salam yurdum, salam elim, tanıdım mı öz balanı sarva gelim. Parasardan aşa aşa, kürmük kimi daşa daşa, ala gözde at oynadan ahı mendim.
necə məni tanımadın eski kəndim. Salam mənim səngər qalam, son mənzilim qəbir talam. Salam üstü mamır basmış qəbir daşım, sarı başım, sarı başım. Zirvəsinə çıxılmayan dağım salam, bağ bəhəri yığılmayan bağım salam. Keçilməyən çeşmələrim keçim səndən, içilməyən irmaqlarım içim səndən. Durul daha bulanlığım, ay başına dolandığım. Mirza gördünüz, bəylərin evi olubdur, Haçxəlli uşağı deyirlər. O vaxt 37-ci ildə represiya illərində kulak adı ilə bunları tuturlar, sürgün edirlər. Burada adlanır bəylərin evi. Gördünüz bu bina bizim hamam binasıdır, hamam olubdur. Burada 3 nömrə, bir dənə də ümumi otaq olub. Rahat dənə gəlirdi burada, təmizlənib, hamamlarını içib gedirdi. Hər bir evdə at var. Biz ancaq atla hərəkət eləyirik. Düzdür, maşınlarla da gəzir, maşınlarla da hərəkət eləyirik. Amma maşın olmayanda çox vaxt yolumuz, izimiz olmuyor. Qışda, nə bilim, qar yağanda eləyəndə atlarla hərəkət eləyirik. At da ki, atın ayağında mütləq nal olmalıdır. Nal olmasa at yeriyə bilmir, gəzə bilmir. Daş, qaya ayağını əzir atır. Ona görə də biz həmişə atın ayaqlarına fikir veririk ki, at nalsız qalmasın. Atadan, babadan eşitdiyimizə görə, böyüklərimizdən bu cəmaatın əsli, nəsli, kökü gedib Oğuz türklərinə çatır. Biz yəni Oğuz türklərindənik. Sonda kim oluruqsa olaq, hamımız azərbaycanlıyıq, Azərbaycanımızı sevirik. Azərbaycanımıza canımızla qurbandır. Hər bir qarış torpağından ötürü canımız qurbandır Azərbaycanın. Mənim adım Rüstəmdir, 16 yaşım var. Növbətliyi öyrənmək istəyirəm, sağ olsunlar. Bizim böyüklərimiz var, İsmət əmi kimi, Allah əmi kimi böyüklərimiz bizə öyrədirlər. Gələk də öyrənməyə çalışırıq. Osmanova Mehbari Sarbaş kənd mədəniyyət evinin direktoru. Sarbaş kəndinin mədəniyyəti çox qədimlərə dolanır. Əvvəlcə Sarbaş mədəniyyətini el aşıqları, el nəğmələri idarə eləyib. Bu kəndin hər dağın öz adı var. Hər dağın öz adına da qoşulmuş bayatları var. Məsələn, qarşımızda duran bu qarşı dağın deyilənlərə görə ta qədimdən bir tərəkəmə gəlin bu yurda gəlin köçübmüş. Vaxtı ilə çobanlarımız qoyunları otarmaq üçün Kürdəmirə uzaq-uzaq qışlaqlara gedərmiş və bu qışlaqdan qayıdanda da gəlinlər, qızlar öz yoldaşlarının nişanlarını qarşılayarmış. Və bu tərəkəmə gəlin xəstə olur və həmən gün
yoldaşını qarşılaya bilmir. Üzünü qarşı dağa tutub deyir ki, əzizinəm qarşı dağ, qarşımdasan qarşı dağ. Sənlə bir diləyim var, yarım gəlir qarşıla. Arxamızda isə Çanaxur dağı var. Deyilənlərə görə, rəvayətə görə bir çoban şah qızını sevirmiş. Hər gecə gəlib, qoyunu otlağa qoyub, gəlirmiş qızla görüşə. Bir gün, iki gün, üç gün bu minvalla aylar, illər keçir və çoban bir gün yenə də həmən qızla görüşə gələndə artıq qız görüşə çıxmır. Kör peşman qayıdıb gedir dağına. Nə qoyuna baxır, nə itə baxır. Bunu görən Çanaxur dağı dilə gəlir. Əzizinəm, ay çoban. Qalx ayağa, ay çoban. Sürü tamam dağıldı. Çomağını al, ay çoban. Çoban isə dağa belə cavab verir. Əzizinəm, Çanaxur. Dörd yanından çay axır. Yarım məni atıbdı. Ürəyimdən qan axır. Bizim Alagöz dağımız da var. Alagöz dağı da çox qədim dağlardan biridir. Nişanlısı əskərə gedəndə nişanlı qıza belə bir məktub yazır. Kağızın ağına bax, çevirib sağına bax. Mən yadına düşəndə Alagöz dağına bax. Mən Əhmədov Siracəddin Əmrullahoğlu. Hal-hazırda Sarıbaş kəndinin yerləşdiyi ərazi Sarıbaşın üçüncü kənd yeridir. Birinci o yuxarıda Oğuz qəbirsanlığı olubdur. Əvvəlki qədim kənd orada olub. Sonradan Ərəb istilası dövründə bu kənd aşağıda eski kənd dediyimiz ərazidə yerləşibdir. Deməli, həmin eski kənddən yuxarıda da qədim qalaça olubdur. Deməli, düşmən hücumu olanda bu cemaat düşmənlə mübarizə aparıb, laf çətinə düşəndə qalxıblar, həmin qalaçada yerləşiblər. Deməli, burada elə ərazidir ki, düşmən dörd bir tərəfdən gəlsə də heç vaxt buranı ala bilməyib. Deməli, İlisu Sultanlığı yaranandan sonra Sarıbaşın ərazisi, burada Sarıbaş ərazisinə köçülüb. Burada deməli, Sultanlıq tərəfindən bunlara çox böyük imtiyazlar verilib, azad cemaatlıq olub Sultanlığın tərkibində. Neydi bu da? El pintar una paloma se hace con facilidad. Gera! El pintar una paloma huye. Ne dicen gata? Sizin kişini ben kentten kovmak lazımdı. La única dificultad. Niye bakmayalım mallara, resmiye bakacağım. Ne diyorsun? En gün bulan başına, yarın çıktı karşıma. Sarıbaş toponiminin mənası bunun haqqında deməli çox danışırlar. Burada deməli 3 versiya var. Bizdə yaz olanda dağlarda çoxlu sarı çiçək bitərdi. Hal-hazırda indi də bitir. Bir versiya oradan götürülüb. İkinci versiya Ərəb istilası dövründə həmin gələn sərkərdələr başlarına güya sarı çalma bağlayıblar. Oradan götürülübdü güya sarıqlı sözündən. Üçüncü versiyada budur ki,
sarı baş, təmiz bu türk sözüdür. Sarı baş tərəf baş mənasını verir. İstiqamət elə bil göstərir də. Məsələn, ən çox istinad olunan deməli, sarı baş adında bu üçüncü versiya görülür. Sarbaşım milli xörəyidir. Demək olar bu ana vətənidir bu sarbaş sürülü. Kim desə ki sürülü çəkirəm, o boş söhbəti bizdəki kimi heç yerdə alıb. Çox yerdə pişirəm, amma sarbaşdakı kimi heç yerdə qəşəng alıb. Xale, kəpkir gətir. Bir şey, amma bundan kimi ləzzətli olmuyor bu quru ətdə. Əsas, bu da elə əsas bizdə yaxşı quruyur. Özümüzü tərifləmək olmasın. Çox sağ olun bizim Sarbaş kəndinə gəldiyinə görə. Sizə dərin təşəkkürümü bildirirəm Sarbaşlılar adından. Sizə işinizdə uğurlar. Sizə yaxşı uğur arzulayıram. Divarlar bitişik, daş evlər yaxın, kiçik dar döngələr, dar da küçələr. Kənardan baxanda Laçın yuvası, içindən keçəndə içəri şəhər. Nohur, qızıl bulaq çıxar dumandan, quşlar bir-birini səslər bu yerdə. Qoyunlu, quzulu, otlu, örüşlü, bir çoban min sürü bəslər bu yerdə. Dağ kəndi, dağlarda gəldi dünyaya, tutdu yağış məni, tapdı qar məni. Dağlara daha çox vurulduğumdan, daha çox anacaq dağlılar məni. Mənası bəllidir duyan kəslərə. Bu hissim, bu eşqim, bu həyacanın böyük şəhərlərdən əzizdir mənə, kiçik sarıbaşı Azərbaycanın.